Azyaşlı övladlarını rus dili bölməsinə yerləşdirmək üçün məktəblərin və təhsil şöbələrinin qarşısına toplaşmış paytaxt sakinlərinin üsyanı heyrət doğurur. Yəni, indi bu nə deməkdir? Bura haradır? Həştərxandı, Smolenski, Samaradır, Blagoveşenski nədir? Hansı ölkədir? 34 il öncə başlayan vətən davasının məşəqqətlər və qurbanlar hesabına olsa da, sonda uğurla nəticələnən dövlət müstəqilliyi mübarizəsinin sonu bu olacaqdımı ki, o zamanlar meydanları dolduran 100 minlərlə insanın nəvələri bugün rus sektorunda təhsil almaq üçün məktəblərin önündə mitingə çıxıblar. Azərbaycan dili dövlət dili olsun deyə hələ Sovet dövlətinin qılıncının kəsərli vaxtı yüksək dövlət vəzifəsi tutan ictimai siyasi xadimlərimizin öz karyeraları hətta həyatları ilə riskə getməsinin mükafatı belə olacaqdımı? Bunu uzun illərdən sonra Azərbaycan türkçəsi müstəqil Azərbaycan dövlətinin rəsmi dilidir, amma onun paytaxtının 10 minlərlə sakini övladını bu dildə oxutmaqdan imtina edir. Bəs insanlar nədən körpə övladlarına yad dildə təhsil vermək istəyirlər? Onlar bu addımlarını nəyə hesablayırlar? Bunun sosial siyasi səbəbləri çoxdur, amma əsaslı səbəblər deyillər. Valideynlər məsələyə öz şablon düşüncələri, öz köhnə aşımları ilə yanaşırlar. Adamı ağrıdan ən böyük detal isə başqadır. Arazın o tayında Azərbaycan türkçəsində təhsil almaq hüququ uğrunda mübarizə aparan yüzlərlə soydaşımız iadəm olunub ya da həbslərdədir, bu tayında isə onların qardaşbacılarının üsyanı övladlarının rus bölməsində təhsil alması uğrundadır. Bax, bu dünyanın ən qəribə və ən paradoksal hadisəsidir.